Az o nə oynamaqdan, nə oynamaq olar? İmam Rıza alayhissalam hadisdə çox məşhur bir hədisdir. Yəni bizim Əhləbeyt qaynaqlarında gəlmmiş ən məşhur hədislərdəndir ki, İmam Rıza alayhissalamla bu şeylər haqqında soruşdular. Qumar alətləri haqqında soruşdular. İmam Hədisdə bu ki Allah bütün qumar alətlərini haram eləmişdi. Özə söhbət nə ilə başdır hədis? Qumar alətindən. Bu o babadadır hədis. Allah bütün qumar alətlərini haram eləmişdi və kitabında demişdi ki: "İnnəməl xəmru vəl meysir". Meysir nədir? Qumar. Qumar, bəli. "İnnəməl xəmr şərah, vəl meysir". İmam Əyyanı oxuyur. "Ridsun min əməli şeytan, murdaddır." və şeytanın aməllərindəndir və İmam dalından buyurur: "Ənnerdu". Təzənan elə bir İmamul-Zərişan bəyan edir ki, bu meysir ayəsindəki meysir nədir? "Ənnerdu". Da bu açıq-aça -açıq, nərd sözü ilə İmamın dilindən gəlmə bir sözdür. "Ənnerdu və şatranc". Şatranç şahmat. "Ritsun min əməli şeytanifəstən bu". Hədisdə belə gəlir. Nərddir, şahmatdır. Şeytan amaldı bundan uzaq olun. İndi bu günləri idman alətidir. Nə bilim, eee artıq bu çevrilibdi, başqa bir şeyə çevrilibdi. Şahmatı zadı deyirəm, məsəl üçün. Yəni bu milyon ildə çevrilsə haram olaraq qalacaq, dəyişməyəcəkdi.